Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yaxın 4 gün ərzində kongresin binasına hücuma görə məni həbs gözləyir. Biqaz reportajına da xəbər verir ki, bunu ABŞ-ın keçmiş prezidenti Donald Trump bildirib. Onun sözlərinə görə yaxın 4 gündə onu Kapitoloya hücum işində ittiham edərək həbs edə bilərlər. Qeyd edək ki, 2021-ci il yanvarın 6-sında Amerika Birləşmiş Ştatlarının 45-ci prezidenti Donald Trump'ın məğlub olduğu 2020-ci il prezident seçkilərinin nəticələri ləğv etmək cəhdlərini dəstəkləyən etirazçılar Kapitoloya hücum ediblər. Joseph Biden həmin siyasi kampaniyanın qalibi olub.